Salamünaleyküm, hər vaxtınız xeyir olsun. Uzun sürən fasilələrdən sonra təzədən qərar verdik ki, başlayaq vloqlara. İnşallah ki, davam eləyərik, bir problem çıxmasa. Təzə motosikletimiz budur, İstiqlal 250. Bu arxaları özüm sifariş verdim, sonradan qoydum, üstündə deyildi bunlar. Yan çantalar, bu Temu'dan sifariş verdim. İkisi bir yerde 500 manat. Sonra neyine? Sonra kolonka koydum buna, aparatura, audio sistem koydum. Bu tarafa, bir de o tarafa. Her iki tarafa audio sistem. 3 litre koydum. 3 litre 600 idi yoksa 500 idi. 4 çıkıştı. 3 litredi. Bunu da içine inşallah yavaş yavaş STP falan istedim. Yavaş yavaş. İstədim bir maraqlı bir şey olsun, görüntü olsun. Maşınla daha pis o, maşın mənlik deyil. Fikirləşirəm, belə fikirləşirəm. Çünki maşın həqiqətən yordu məni. Həm maddi yordu, həm fiziki yordu. Yəni şəhərin probkaları falan. Maşının əziyyətindən sonra başa düşdüm ki, həqiqətən də mənim miniyim motosikletdir. Mənimki motosikletdir, mənim maşın mənlik deyil. İndi inşallah istəyirəm gələcəyinə bunun qabağına biraz. Bunun üçün belə şeylər var. Alınlıq. O boyda olur belə. Bura qədər ondan istəyirəm. Belə. İnşallah ki, davamı gələr. Çəkilişlərə davam eləyərik. Çünki çox istəyirəm çəkmək. Darıxmışdım özümdə. Həm montaj üçün, həm paylaşmaq üçün. Mikroblokum yoxdur. Bu GoPro'larda mikroblok olur. Ona görə promo götürürsəsə, ola bilsin küləkli gəlsin. Ona görə bağışlayın. Sizindir, yol sizindir. Sarı nişanı da tanımırsan heç olmasa. Bu nişanı tanımırsan sen. Ah tonu neysən ha. Başladıq da, yenə başladıq da. Yenə başladıq deyinməyə, danışmağa. Kardeşim mesela 600. 250. Olsun bu boyda olsun ya. Normaldır. Ama 30 bile. Bunun şeyi de var da soğutma sistemi ha. Ha. Kalonka da dokuyur. Sen de bilen başına. Ne var? Değil mi kalonkalar ne var? Kalonkaları. Sen de bilen başına bakacaksın ne değil. Bak o şəkil ne dedi burada? Ayıbdır da zavallı. Bunu kanka görmüşəm TikTok'da. Bir yanda TikTok'da görmüşəm. Bir yanda bir də gözlə. Burada monitor var yekə. TikTok'da görməmsən. Belə yekədən monitorda Turasava belə sürüb. Güzel. Ha? Anıyor mu? Gözde çekim, gözde çekim. Yok, etorumuz ilişir. Teşekkür olsun. Ya İstiklal. Çapır o şeyler değil ya. Nömrəsi bu tərəfdə olanları. Çapır hələ var. Ama istəyərəm alım. Saxladı, saxlamadı, bir qərar ver. Saxlamadı, saxlamadı.
Hedeflerimiz sevdi. Hədəf elədi. Sıraz da paylaştı. Ben de bunu paylaşsam olar? Paylaşsam olar bunu? Ha, ne oldu? Olar? Ayca. Harda bakalım. Yolsuz Elçin. Kanalı açmışam ama aktif değil. Salam salam. Gözsüz adam bağlardı. Bak gelir salam. Özü sənin dibində salam verir. Bizdən ancaq baxırlar, bir-birlərinə baxırlar belə. Salam verəndə belə qəribə baxırsan ki, bu mənə niyə salam verdi? Danışanda da heç kim bəyənmir. Başa bu Royal Parkda girirsən səhəri, bir də görsən uşaqlar oynayırlar, indi yoxdular. Uşaqlar oynayırlar, gəlirlər ki, gəlsən keçsən yanına, hamısını qışqırırlar. Hello, hello, hi, hi. Bizdə elə bu uşaqları evdə öyrədirlər ki, heç kimə salam almam. Onların heyvanları da qəribədir. Ha? Öyle maşın değil motosiklet. Buna bir üstten götürün ya. Anıyor mu? Araştırırsan gir. Birinci bina ikinci giriş hansıdır? Bak böyle döndü bak. Şimdi plaçendi 8. metre oldu. Bu binadır. He. Sen bizi bağışlayın bize bırak olmuyor. Allah bak. Bir tane bir suval için biri getirip böyle getirip ağız çisim kolu plaçende. Göt maşını şeye atasının şeyine atıyla apar çıkıyor. Ondan sonra alem bir vurmadı. Zamanında Evet. aklına yer eləyir. Orada kamera var, o kamera ise axırıb taftıq elədi, baxdı acından ölən biridir. Vermədi o polisdə şey atkazın. Acından ölən yox, ac göz olar. Acıyoruz. Acından Acından ölen ölən başqa. babı bizə Ha. valla gene bu təmiz olar bu. Şimdi bu görməsək, zad eləməsək də ürəyimiz təmizdir. Tabii ya. Çok vurmaz mı? Ay be, tabii ki şanslı. Gördünüz paxı. Hara getdi alo? Ne kadar girer sepin arasına ya. Sen öyle sen. Senin yapacağın işin ben tam. Buraya git dolu. Hı? Girer sepin arasına da böyle harçıldadıp dağıtıp töker. Reski xotlandı, qorxdun. Deməli məndə problem nədir?
avtomatda problem var məndə. Onun içində belə şey var, klapan. Bir də görsən açmır. Ona da görə də xodlanmır. O belə zibilə salır məni. İndi onu da bir-birinə vuranda xodlanır. İndi mən də götürdüm 50 köpü ilə bir-birinə vurdum onu ki xodlansın. Xodlandı. 50 köpü hara getdi? Qəpi ilə işləyir də. Mənim motosikletim qəpi atırsan sonra işləyir. Ora getdi Allah bilir. Ona bax. Bax yenə. Yanında səndə. Görürsünüz bax çaqqıldayır. Bu iki dənəni bir-birinə vurursan bu uğraşları. Bayaq vurdum, risk xodlandı, qorxdum. Əlimdən düşdü qəpi, hara getdi Allah bilir. Yenə qəpi atım onunla. Axırıncı qəpi idi. Olur ki. Ne olmuş? Başka ne yok ya? Bir ara gitti Allah. Sağ ol qardaş. Ya maşınlar sağ olsunlar kömək eləyirlər, yol verirlər, bacardıqları qədər bax gəlirsən, çəkir sağa, çəkir sola. Ki başa düşür ki motosikletsən də, sən ona heç bir məşəqqətçilik eləmirsən. Mən elə bir şey olmayıb, görməmişəm ki maşın yol verə bildiyi halda yol verməsin. İbnəlik eləsin, diyansın saxlasın. Əksinə bəzi motosikletlərdir ki incidirlər maşınları. Reski qabaqlarına soxurlar, reski gedə-gedə. O belə getdiyi yerdə reski gəlir, girir qabağına. O da adam düz yolunu gedir, görür reski qabağına motosiklet gedir. Qorxur axı. Söz də deyəndə dalaşır oynar. Görmüşəm neçə dəfə. Bu belə gedir, gəlir, reski girir qabağına, ara işləyir. O birinci göstər özünü, görsün səni, ondan sonra neyniysən elə də. Onun da olsun Allah, çoxsu da sürə bilməyənlərdir ya. Əlinə 5-3 manat düşüb, motosiklet alır. Ondan sonra da elə sürür motosikleti, elə bir ki gəldik motosikleti də keçdi yadımıza. 3 manatımızı aldılar. Bura bir girən sevinir, bir də çıxan. Amma mən nə girəndə sevindim, nə də çıxanda. 300 manat ya, 250 kub motosikletə 300 manat pul aldılar. Verməsən də, həyasızlıq eləsən, başlayacaqlar ki qurşu dilinə falan şey soxulacaqlar, yoxlayacaqlar tüstüsünü, nə bilim, işıqlarını yoxlayacaqlar. Səs 50 mindən şey çıxaracaqlar. Sonra da get şeylə. Get düzəltdi, sonra gəl. Get düzəltdi, sonra gəl. Ömrümü günümü xərab edəcəklər. Hələ ver abbasını,